Hər kəsi salamlayıram. İnşallah ki, gününüz uğurlu keçsən. Bunları mənim yoldaşım kəndə getmişdi, oradan alıb gətirib. Biz əksərən yumurtanı, əsasda yumurtanı burdan da Bakıdan almırıq, kənddən alırıq. Mən ancaq kekslər üçün, tortlar üçün, şirniyyatlar üçün burdan yumurta alıram. Əvvəlcə yumurtalar bulaşıq olduğu üçün mən bunları qoydum suya ki, biraz yumşalsınsız, daha sonra təmizləyim, üstün sonra eləcə soyuducuya yerləşdirəcəm. Göyərtləri təmizləyim. Qatıqdı xanımlar bu. İndi bir bir-birsizini də açıb, təmizləyib bunları soyuducuya yerləşdirək. Hələ ki bunları yumdan qarsın. sizə də göstərəm. Bizdə bir xala var. Rayonda yaşayırlar, kənddə. Onlar bizə hər həftə kənd məhsullarını göndərir. Mən bunları yerləşdirəcəm. Soyuducuya. bizdə uşaqlar süd, qatıq boşdırırlar, sevirlər. Ona görə də yoldaşım hər həftə alır. sel kənd gülərtisi Gülərtləri təmizləyim. Vətsindən doğab şərəəm. Yeməlik yerdik yoxdur içində, bəzərik çəkməş. Bəzəri yoxdur. Toptanca doğrayıla. Göyərtə qovurmaşı eləyərəm, spanak qovurmaşı hazırlayaram uşaqlara. Mənim qızlarım sevirlər elə yeməkləri. Artıq körtlər hazırdır, yuyulub təmizlənib. Onları qoyacam, bir az suyu çəkilsin. Körtlər biraz qarışdı bir-birinə. Dofu render, sizə də. var. Masaları yiyin. Biraz fırça kese. Daha sonra koyduğu ceyi Bunlar artıq yumurta söyünə çəkilib. Mən belə bir dəsmal sərdim qabımızın içinə. Yığın yerləri işləməyə yığınlaşdırmışam. Axşama yemək bişirəcəm. Bu toyuq filesindən rullet. Bunları yerləşdirim. Dadına gəyəməyə keçəcəm. Mama, alan ben de sana kömeliyim. Öyle evet, Benim... kız. Yok, yok kapı için. Ehtiyat var. Bir bir. bir dört tane. İki. xanımlar nədənsə bilmirəm problem nə idisə videomun yarısından sonrası səsi çıxmır buna görə də mən səsimi ancaq fonda verə bildim arxa fonda verə bildim səsimi buna görə üzrlü sayasınız mən bayaq bildirmişdim sizə toyuqlu ruleti hazırlayacam bunun üçün bizə toyuğun sinə əti göbələk bibərlər, qırmızı, yaşıl bibərlər, soğan e, lazımdır. Ola bilər ki, videomdan e, səsim süsə düşməsin. Buna görə də üzr istəyirəm. E, Deməli, əvvəlcədən mən e, göbələkləri atdığım limonlu su da qaynasın. Mən limon atmağımın səbəbi odur ki, limon həm göbələyi qaraltmır, həm də tərkibində olan zəhərləri, zəhərli maddələri öldürür. Mən biraz göbələkdən qorxanam. Zəhərlənməsinə görə ona görə də önlənmə alıram. Bərbaşdan ora onun suyuna limon əlavə edirəm. Onda arxayın oluram ki, hə, bunu yemək olar. Sonra bibərlərimi doğrayıram. Yaşıl, qırmızı soğanını doğrayıram uzunuzu doğrayıram. Bunları mən ee videoya baxıb-baxı deyirəm sizə. Ancaq ola bilər yenə də deyirəm, videonun nədənsə bilmirəm, niyə belə oldu, səs niyə çıxmadı, tapa bilmədim. Nəsə, Nə isə səs yerində idi mi problem? Nədəsə problem oldu ki, səs çıxmadı. Göbələkləri süzürəm yaxışdça süzüb yuyuram. Mən daha çox necə deyim? Çəkilənləri göstərmək sizi yormaq istəmədim. Ona görə də qısa-qısa göstərdim çünki videoda onsuz da problem var səsinə görə. Soğanları bir azcə öldürəndən sonra yağda, sonra bibərləri əlavə edirəm. Onlar da bir azcə qovrulur. qovrulandan sonra göbələkləri əlavə edəcəm. Xanımlar, mən əvvəlcədən toyuğun sinə ətini döymüşdüm. Daha sonra duz qara istiotla on ədaddlandırmaq üçün əvvəlcədən edib saxlardım. Sonra isliyimi filenin arasına qoyub, sinətin arasına qoyub yaxşıca rulet kimi bükürəm. Əvvəl ə, fikirləşirdim sobadə bişirəm. Daha sonra uşaqlarım dedi ki, yox maman, bəs biz qızarmış istəyirik, sobadə istəmirik. Ona görə də mən fikrimi dəyişdim yağda qızartmaq qərarına gəldik. Onda bildirim ki, mənim uşaqlarım suxarlı qızarmış yeməkləri xoş deyirlər, sevirlər. Ona görə də mən qızartmaq qərarına gəldim. Yaxşica yumurtaya, qaraya bulayı. Sonra tavada qızardacam. Mən ruletlərimin yanında kartoşka fri də qızartdım. Uşaqlar çox xoşlayır. Kartof kartoşka frini ən sevimli yeməklərindən birincisidir demək olar. Ona görə də garnier olaraq yanında qızartmaq istədim və qızartdım. Və beləliklə budur yeməyimiz hazırdır.